Salam, hər vaxtınız xeyir olsun bir daha. Ümumilikdə saat 19:00-da ölkə üzrə səsvermə seçki məntəqələrində proses dayandırılacaq və bununla da artıq 21:00-da isə ölkədə prezident seçkilərinin ilkin nəticələri elan olunmağa başlayacaq ki, bununla bağlı Mərkəzi Seçki Komissiyasında məlumatlandırma üzrə burada hal-hazırda mətbuat konferansı da keçiriləcək və bununla bağlı mütəmadi olaraq tamaşaçılarımıza məlumatları biz də buradan Naxçıvan televiziyası olaraq ötürməyə çalışacağıq. Ümumiyyətlə isə seçkilərdə hal-hazırda vəziyyət proses hansı səviyyədədir? Qeyd elədiyimiz kimi artıq əksər hissəsi seçicilərin səs veriblər və istərdik ki, qonağımız var. Mərkəzi Seçki Komissiyasının sədri müavini Rövzət Qasımov bizlə bərabərdir və elə ekskluziv məlumatları da o bizə çatdıracaq. Hər vaxtınız xeyir olsun Rövzət müəllim. Ümumiyyətlə hal-hazırda yəqin ki, qaynar xəttdə də müəyyən məlumatlar daxil olmağa başlayıb. Negativ hallar varmı və ümumiyyətlə seçki prosesi necə qiymətləndirirsiniz hazırki vəziyyətdə? Naxçıvan Muxtar Respublikası üçün səs vermə prosesi hansı səviyyədədir? Bununla bağlı da son məlumatları çatdırmağınızı istəyərdik. Çox sağ olun, təşəkkür edirəm. İlk əvvəl əlbəttə ən vacib məsələlərdən birinə toxundunuz. Hələlik Mərkəzi Seçki Komissiyasına hər hansı bir xoşagəlməz halların baş verməsi ilə bağlı heç bir məlumat daxil olmayıbdır. Ümumiyyətlə seçki fəallığından danışarkən Naxçıvan Muxtar Respublikasındakı məntəqələrdən də xoş xəbərlər gəlir. Həqiqətən də dinamik hal müşahidə olunur. Ümumiyyətlə oradakı vəziyyətlə bağlı nə deyə bilərsiniz? Ümumilikdə bildiyiniz kimi Naxçıvan Muxtar Respublikasının ərazisini bizim 6 seçki dairəsi əhatə edir və bizim 6 seçki dairəsində də hər zaman seçicilərin yüksək fəallığı hiss olunur. Bu dəfə bunun xüsusilə şahid oluruq və belə ki, Naxçıvan Muxtar Respublikasında seçkilərə hətta hazırlıq dövründə biz müxtəlif tədbirlərlə bağlı öz mütəxəssislərimizi, öz komissiya üzvlərimizi həmin ərazilərə ezam etmişdik və onu qeyd etmək istərdim ki, həmin ərazilərdə seçkilərin hazırlanıb keçirilməsi istiqamətində görülən işlər həqiqətən də təqdirə layiq hesab olunmuşdu. Bizim oraya səfər edən həmkarlarımız tərəfindən və indi biz seçki günündə həmin prosesin şahidi oluruq və ümid edirik ki, günün sonuna qədər də digər respublikanın ərazilərində olduğu kimi Naxçıvan Muxtar Respublikası ərazisində fəaliyyət göstərən bizim məntəqələrimizdə də seçicilərimiz öz hüquqlarından istifadə edəcəklər və yüksək seçici fəallığı bu templə davam edəcək. Bir də bayaq elə müsahibədən öncə də tələsdiyinizi dediniz. Deyəsən siz də bu gərgin iş rejiminə hələ ki vaxt eləyib seçki məntəqəsinə yaxınlaşıb səs vermə hüququnuzdan istifadə etməmisiniz. Deyəsən ona bağlı tələsirsiniz, elə? Əlbəttə mən özüm də böyük məmnuniyyət hissi ilə öz səs vermə hüququmu bütün seçicilərimiz kimi istifadə etməyə tələsirəm və bizim iş qrafikimiz belədir ki, biz ilk əvvəl seçicilərimizin bu prosesin yəni belə deyək, rəvan şəkildə keçməsi və rahat iştirakı təmin olunduğuna əmin olduqdan sonra öz hüquqlarımızı gerçəkləşdiririk və bu dəfə də artıq günün bu saatına qədər gördüyümüz, şahid olduğumuz vəziyyət bizi daha da arxayınlaşdırır ki, proses rəvanlıqla davam edir və bundan istifadə edərək ki, bu fürsətdən özümüz də böyük məmnuniyyətlə ölkəmizin tarixində əlahiddə bir gün olan, əlahiddə bir hal olan 7 fevral prezident seçkilərində səs vermə hüququmuzdan istifadə edəcək. Təşəkkür edirik. Minnətdarıq sizə Rövzət müəllim. Bəli, bir daha xatırladaq ki, bizim qonağımız var idi. Biz hal-hazırda Naxçıvan Televiziyasının Bakı bürosu olaraq Mərkəzi Seçki Komissiyasındayıq və bizlə bərabər müsahibimiz Mərkəzi Seçki Komissiyasının sədri müavini Rövzət Qasımov idi və biz də müşahidələrimizi hələ ki yenə də davam edirik. Bundan sonra da hansı yenilişlər, hansı xəbərlər baş verəcəksə ən son dəqiqə məlumatları anında NTV-nin Bakı bürosu olaraq tamaşaçılarımıza çatdırmağa çalışacağıq. Mənlə bərabər operatorum Elşad Heydərov da buradadır və təbii ki, birlikdə bütün məlumatları öyrənib sizə çatdırmağa çalışacağıq.